Təzyiq haqqında danışdıqdan sonra gəlin bu dəfə təzyiqin arxasında duran məqamlardan danışaq. Son diastolik təzyiq nə üçün əhəmiyyətlidir? Bu diastolanın sonu deməkdir. Və sonu dəyişdirsək, yəni diastolanın sonunda təzyiq dəyişməyə baş verir. Yadınızdadırsa, ön yükləməyə aid olan tənlikdə diastolanın sonundakı təzyiqlə radiusun hasilı var idi. Təzyiq yüksələrsə, ik dəyişiklik ön yükləmənin artması olacaq. Tənlikdə divar qalınlığının 2 misli məxrəcdədir. Təzyiq yüksələrsə, ön yükləmə artmalıdır. İndi isə gəlin bunu bir addım irəli aparaq. Burada ön yükləmə artır. Bu hansı dəyişikliyə səbəb olur? Fikrimcə ön yükləmənin nə olduğunu bilmək vacibdir. İndi sizə daha aydın olacaq. Gəlin sol mədəcinin kəsinə baxaq. Onu bir növ hissələrə bölmüşəm. Burada təzyiqin mövcud olduğunu bilirik. Bu son diastolik təzyiqdir. Diastolanın sonunda olan təzyiq. Məlumdur ki, bu təzyiqi artırsaq divarların ətrafında bəzi dəyişikliklər olacaq. Divar gərginliyi yaranacaq. Divar gərginliyi və diastolanın sonunu ön yükləmə adlandırırıq. Beləcə bu sarı oxlar ən yükləməni göstərir. Bunu biraz daha yaxınlaşdırsam, burada kiçik qırmızı hüceyrə görərək. Gəlin bu qırmızı hüceyrəni çəkək. O gərilmənin təsirini hiss edəcək. Hüceyrə sakit vəziyyətdədir və birdən-birə uzanma baş verir. Bu zaman o belə görünəcək. Narahat halda deyil, sadəcə bu cür dartılmış, uzanmış halda görünəcək. Deyək ki, bu gözlərdir və belə dartılıb. Beləliklə proses davam edərsə, hüceyrə belə görünməyə başlayacaq. Səbəb isə hər iki tərəfin iki yana şəkilməsidir. Deməli, prosesdən belə nəticə çıxır. Bu hüceyrələr kiçik kekslərə bənzər. Ancaq unutmayın ki, hüceyrələr yastılaşır və uzanır. Bu isə artan yüklənmənin birbaşa nəticəsidir. Mən burada uzanma yazacam. Ürək hüceyrələrinin uzanması. Yazıram ki, nə haqqında danışdığımız aydın olsun. Biz bunu hərfi mənada təsvir edə bilərik. Bu kiçik hüceyrələrin uzandığını təsvir edə bilərik. Burada hüceyrələrin bütün hissələri tam şəkildə uzanır. Yəni prosesdə təkcə hüceyrənin özü yox, onun daxili mühit də iştirak edir. Hüceyrənin daxilindəki bütün zolaqlar uzandıqda bir neçə maraqlı hadisə baş verməyə başlayır. Uzanma nəticəsində baş verən iki vacib məqam var. Gəlin yüksək qan təzyiqinin necə yarandığına baxaq. Uzanma baş verir. Fikrimcə bunu əsaslandıra və məntiqli olduğunu düşünə bilərik. Səbəblərdən biri Frank-Starling mexanizmidir. Aydındır ki, bu Frank və Starling adlı iki adamın adına daşır. Bu haqqda ətraflı danışacağıq. İndi sizə bunun nə olduğunu sadə şəkildə izah edəcəm. Buraya başqa bir miozin və aktin çəkirəm. Yadıma salaq ki, miozinin daim işləyən kiçik başları mövcuddur. Onlar hər iki tərəfdə olub, həmişə şey aktinə bağlanmaq istəyirlər. Onu burada çəkəcəm. Bənövşəyi olan miozindir. Mən onu kəsib bura qoyacağam ki, yanda necə göründüyünü görəsiniz. Ki formada çəkecəyim ki, Frank Stirling mexanizmini anlamağa kömək etsin. Burada hər iki tərəfdə aktin var. Hər iki yerdə olacaq. İlk şəkildə çox sıx formada çəkmişəm. Burada sıxlıq çoxdur. Gəlin burada çəkək. Bu iki miozinin başıdır. Və bu iki miyozun başları aktin tərəfindən blokada olunur. Məsələn, bu ikimizun başı həmin aktin tərəfindən və bu ikisə digər aktin tərəfindən blokada olunur. Çünki hər ikisi digər tərəfdə olmaq istəyirlər. Onlar həmin aktinə, bu qrup isə bu aktinə bağlanmaq istəyir. Deməli bizdə digər aktinləri sıxışdıran aktin var. Bəs necə olur ki, miyozin ona ən yaxın olan aktinə bağlanmır? Bu asan həll yolu olardı, lakin aktində qütblülük mövcuddur. O ancaq bir istiqamətdə bağlana bilər. Çox sıxlıq olduqda bu çətinləşir. Çünki miyozin birinci diaqramdakı kimi aktivləşə bilmir. Beləliklə, Frank Starlik mexanizmində baş verən odur ki, ürəy hüceyrəsi uzandığıda qeyd etdiyimiz kimi daxilindəki bütün zıllalarda uzanır. Burada çox sayda bir növ xoşbaxt miyozin başları var. Nəticə odur ki, onlar dartıldıqda daha çox sayda işləyən miyozin başı ədə edilir. Frank Starlik mexanizminin açarı da budur. Çox sayda işləyən miyozin başı. Bu əsas məqamdır. Təbii ki, nüanslar da var. Frank Stalnig mexanizmini sizə sadələşmiş formada izah etdim. Nüanslar haqqında sonradan danışacağıq. Bu dediklərimiz əsas elementlərdir. Digəri uzanma ilə əlaqəli inotrop mexanizmidir. Inotrop dedikdə kalsiumla əlaqəli olduğunu nəzərdə tuturuq. Onun kalsiumla əlaqəsi var. Gəli izah etmək üçün bir az yer açaq. Burada miozin və aktin var və onların bir-birinə bağlanmasının vacibliyini bilirik. Tutaq ki, aktinin olduğu yerdə ona bağlamaq istəyir miozin var. Bu miozindir. Nə baş verəcək? Aktin tropomiyozin tərəfindən qorunacaq. Bu miyozin və aktinin qarşılıqlı təsirinə mane olan şaperon zülaldır. Bu tropomiyozindir. Tropomiyozin aktini qoruyur. Tropomiyozini aradan qaldırmağa kömək edən zülal isə troponinindir. Bu bizim troponinimizdir və o üç miyozini uzaqlaşdıracaq. Troponin 3 formada olur və biz onları troponin C, troponin I və troponin T adlandırırıq. Hazırda troponin C-yə baxacağıq. Deyək ki, o belə görünür. Bu troponin C-dir. Unutmayın ki, o potensial olaraq kalsiuma bağlanır. Bu kalsiumdur, düzdür? Kalsium və troponin C. Əvvəldə danışdığımız kimi, uzanma əzələlərinə də təsir edir. Troponin C bu şəkildə uzanmış görünür. Onun daralmış halı belədir. Bu halda o normal halından fərqli olur. Daralmamış halda kalsiumla həm bağlanar, həm də bağlanmaya bilər. Dəqiq məlum deyil. Bağlanıb bağlanmamaq troponinindən asılı olur. Ancaq troponin C daralmış halda həmişə bağlanmaq istəyir. Bu əslində böyük bir dəyişiklikdir. Çünki troponin C kalsiumla bağlamaq istədikdə formasını dəyişir və uzanır. Bu baş verdikdə troponin C tropomiyozini aradan qaldırmağa daha çox çalışır. Artıq miyozin aktinlə birləşə bilər. Gəlin bu iki mexanizmə yenidən nəzər salaq. Onlar bir-biri ilə yaxından əlaqəlidir. Deməli, uzanma olduqda Frank-Starling mexanizmi daha çox sayda miyozin başlarının işə başlamasına imkan verir. İnatrop mexanizmi desə, əsasən troponin C-nin formasında dəyişiklik yaranır və dəyişiklik onu kalsiuma bağlamağa çalışır. Onları birləşdirək burada işləyən miozin başa daha çoxdur. Frank Sterling mexanizminin məqsədidir. Enotrop mexanizmə gəldikdə isə burada sadəcə daha çox kalsium olmaya bilər, amma mövcud olan kalsium daha yüksək təsirə malik olur. Çünki troponinə ona bağlamaq istəyir. Kalsiumun təsiri güclü olacaq. Görünür ki, daha çox miozin var. Kalsium isə miozinin aktinlə daha asan bağlanmasına kömək edir. Nəticə olaraq ATP-ni parçalayaraq onu mexaniki qüvvəyə, yə, mexaniki enerjiyə çevirən daha çox miozin əldə etmiş oluruq. Bütün bunların son nəticəsi daha yüksək mexaniki gücə sahib olmaqdır. Sol mədəciyin yığılma gücü. Əldə edilən bu olacaq. Böyük yığılma gücü dedikdə, bu gücün nə olduğu ilə bağlı sual yaranıla bilər. Bu müəyyən bir yerə qana doğru itələnməni ifadə edir. Gücün sahəyə nisbəti isə təzyiq verir. Beləliklə yüksək yığılma gücü sol mədəcikdə daha yüksək təzyiqə səbəb olur. Bu sistola zamanı baş verəcək. Sistola haqqında danışmağa başladıq. Əsas sualımız buydu ki, ən yüklənmə və son diastolik təzyiq nə üçün əhəmilidir? İndi bunlar bizə aydındır. Ürək hüceyrələrində uzanmanı təmin edən yüksək önyükləmə bu iki mexanizm hesabına ürək hüceyrələrindəki molekulların fəaliyyətində dəyişikliklərə səbəb olacaq. Aktin və miozin bir-birilə daha asan bağlanıla biləcək. Kalsiumun təsiri isə daha böyükdür. Aktini sərbəstləşdirmək nəticədə sistola zamanı sol mədəciqdə daha yüksək təzyiq yaranır. Beləcə diastolik önyükləmə adlandırdığımız diastolanın sonunda baş verənlər sistola zamanı sol mədəciyin təzyiqinə olduqca böyük təsir göstərəcək.